Salam əziz dostlar, hörmətli poeziya, şeir sevərlər, kanalımızın dəyərli izləyiciləri, abonəçiləri, əziz hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağıoğlu Tağıyevin YouTube-da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni, maraqlı, dövrümüzə, zəmanəmizə uyğun fəlsəfi məzmunlu şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər, deyimlər yazaraq təqdim etməyə çalışıram. Bundan başqa, ölkəmizin görkəmli elm adamları, elm xadimləri, alimləri haqqında, şairləri, yazıçıları, məşhur həkimləri, dahi şəxsiyyətləri haqqında videolar da çəkib paylaşıram. Ümid edirəm ki, təqdim etdiyim bu videoları, bu paylaşmaları izləyirsiniz və bəyənirsiniz. Əziz dostlar, bu dəfə sizlərə öz yaradıcılığım haqqında məlumat verməyə çalışacağam. Bildiyiniz ki, həkim, müəllim, yazar, şairəm. Ordubad rayonumuz kəndində ziyalı ailəsində doğulmuşam və uzun müddət təcili tibbi yardım stansiyasında və hal-hazırda isə 18 ildir Qusar rayonunun Düztahir və Böyümürüq kəndlərində müəllim kimi fəaliyyət göstərirəm. Əziz dostlar, bildiyiniz kimi 1987-93-cü illərdə Tibb Universitetində birinci müalicə profilaktika fakültəsində təhsil almışam. 2000-2005-ci illərdə isə Gəncə Dövlət Universitetinin kimya-biologiya fakültəsində təhsil almışam və universiteti fərqlənmə diplomu ilə bitirmişəm. 2006-cı ildən isə Qusar rayonunun Düztahir və Böyümürüq kəndlərində müəllim kimi fəaliyyət göstərirəm. Əziz dostlar, bu müddət ərzində İşlədiyim müddət ərzində bir çox elmi əsərlər, monoqrafiyalar, dərsliklər, metodik vəsaitlər və bədii ədəbiyyatlar yazaraq dərc etdirmişəm və bir çox əsərlərim çap olunmuşdur. Çap olunan elmi əsərlərimin sayı 40-dan çoxdur, kitablarımın sayı 10-dan çoxdur və bu əsərlərin içində biologiya müəllimləri üçün, kimya müəllimləri üçün metodik vəsaitlər, dərs vəsaitləri, o cümlədən bir çox elmi məqalələr ölkəmizin və bir çox xarici ölkələrin nüfuzlu jurnallarında, elmi metodik jurnallarında dərc olunmuş əsərlərim vardır. Bundan başqa, bədii sahədə də fəaliyyətim var. Belə ki, ölkəmizin qurucusu, rəhbəri, ulu öndər, ümumilli liderimiz Heydər Əliyev haqqında da samballı bir monoqrafiya yazıb çap etdirmişəm. Bundan başqa, bədii ədəbiyyat sahəsində Poeziya İşığında adlı şeirlər silsiləsindən seçilmiş əsərlər adlı şeirlər kitabı dərc etdirmişəm. Mən burada son 10 ildə yazıb hazırladığım və nəşrə məsləhət bilinən bir çox şeirlər, qəzəllər, təmsillər öz əksini tapmaqdadır. Əziz dostlar, bugün sizlərə əsərlərim haqqında bəzi əsərlərim haqqında qısa məlumat verməyə çalışacağam. Belə ki, ümumilli lider Ulu Öndər Heydər Əliyev haqqında yazdığım Heydər Əliyev və müasir Azərbaycanda təhsil adlı monoqrafiyanı sizə təqdim etmək istəyirəm. Əsərin ön görünüşü belədir. Gördüyünüz kimi çox nəfis və gözəl tərtib olunmuş bir monoqrafiyadır, əsərdir. 400 səhifədən ibarət bu əsərdə. Deməli, arxa tərəfdə şəklim verilir və yaradıcılığım haqqında qısa məlumat verilmişdir. Əsərdə ümumilli liderin elmə, təhsilə, mədəniyyətə verdiyi böyük töhfələr və bu sahədə fəaliyyəti, o cümlədən gənc nəslin tərbiyəsində Ulu Öndər Heydər Əliyevin irsini öyrənilməsi geniş, ətraflı izah edilir. Və bu əsər bütün dövlət müəssisələrində, tədris müəssisələrində daha doğrusu müəllimlərin Tədris müəssisə rəhbərlərinin stolüstü kitabına çevrilmişdir. Əziz dostlar, əsasən biologiya müəllimləri üçün yazdığım vəsaitlər burada önəmli yer tutur. Bunların sayı daha çoxdur. Belə ki, biologiyanın tədrisində fəal interaktiv təlim texnologiyalarının istifadlı adlı qalın ciltli bir monoqrafiyada yazıb nəşr etdirmişəm və bu əsərdə də gördüyünüz kimi biologiyanın tədrisində fəal təlim texnologiyalarını tətbiqi 400 ciltli səhifəlik bir əsərdir və bu əsər də müasir
təlim texnologiyalarını əhatə edir və biologiya müəllimlərimiz üçün çox faydalıdır. Bundan başqa, botanikanın tədrisində şagirdlərin müstəqil işlərin təşkili ilə bağlı bir dərs vəsaiti hazırlamışam. Və gördüyünüz kimi kitabın ön cildindən belə görünür. Arxası isə formadadır və burada şəklin və yaradıcılığım haqqında da qısa məlumat verilir. Kitab biologiya müəllimlərimiz üçün çox faydalıdır. Kitabdan həm orta məktəbin biologiya müəllimləri, həm ali məktəbin biologiya fakültəsində oxuyan tələbələr, aspirantlar istifadə edib faydalana bilirlər. Əziz dostlar, bundan başqa biologiyanın ikinci bir sahəsi olan zoologiya, yəni heyvanlar aləmi haqqında bu fənnin tədrisi ilə bağlı da elmi əsər, dərs vəsaiti işləyib hazırlamışam və bu əsərlər Təhsil Nazirliyinin xüsusi qrifi ilə, lisenziyası ilə, icazəsi ilə dərc olunmuşdur. Birbaşa Təhsil Nazirinin əmri ilə dərc olunmuş əsərlərdir və zoologiyadan şagirdlərin müstəqil işləri adlı dərs vəsaiti də bax gördüyünüz kimi belədir. Yenə kitabın arxa tərəfində şəklim və yaradıcılığım haqqında qısa məlumat verilmişdir. 300 səhifəlik bu əsər də sambalı əsərlərdən biri sayılır yaradıcılığımda və bu əsər də bizim həm orta, həm ali təhsil müəssisələrində dərs deyən müəllimlərə faydalıdır. O cümlədən aspirantlar, elmi iş aparanlar üçün də çox əhəmiyyət kəsb edir. Və biologiyanı sevənlər, biologiyanı öyrənmək istəyənlər bu əsərlərdən lazımı qədər faydalana bilərlər. Əziz dostlar, bundan başqa Tibb Universitetinin tələbələri üçün, həkimlərimiz üçün yazdığım bioloji, toksikologiya, bitki toksikologiyası, heyvan toksikologiyası adlı əsərlər də hal-hazırda nəşr olunmaq ərəfəsindədir və yaxın zamanlarda bu kitabların da təqdimatı keçirəcək. Əziz dostlar, bundan başqa bədii ədəbiyyat sahəsində də yaradıcılığım vardır. Belə ki, Məzar Kölgəsi adlı qalın cildli bir romanım, tarixi realist roman janrında yazılmış bir romandır. Çap olunmaq ərəfəsindədir. Bundan başqa, Qisas Yanğısı və Hərdəm Xəyal adlı iki povestimdə yenə nəşrə hazırlanır. Bildiyiniz kimi, bədii ədəbiyyat sahəsində də fəaliyyətim var və YouTube kanalında 4000-ə yaxın şeirlər, əksəriyyəti düzdür öz şeirlərimdir. Başım başqa xoşuma gələn şeirlərin də orada səsləndirməyə çalışıram və görürəm ki, çox bəyənirsiniz. Sizə təşəkkür edirəm, minnətdarlığımı bildirirəm. Əziz dostlar, ən sonda çıxan 2023-cü ilin dekabr ayında, son ayında dərc olunmuş əsərim belə adlanır, Poeziya İşığında. Bu da nəfis tərtib olmuş gözəl bir əsərdir. Ön cilddən, ön görüşün cildin belədir. Arxa tərəfində isə yenə foto rəsmim, şəkilim və yaradıcılığım haqqında məlumatlar verilmişdir. 200 səhifədən ibarət olan bu kitabda son 10 il ərzində yazdığım maraqlı dövrümüzə, zəmanəmizə uyğun fəlsəfi məzmunlu şeirlər, qəzəllər, təmsillər öz əksini tapmışdır və ümid edirəm ki, bu şeirdə sizlərin, bu kitabda sizlərin xoşuna gələcəkdir. Geniş oxucu kütləsi üçün, o cümlədən ədəbiyyat sevirlər, poeziya, şeir sevirlər üçün nəzərdə tutulmuşdur bu kitab. Ədəbiyyat müəllimləri, ədəbiyyat fakültəsinin tələbələri, pedagoji universitetinin tələbələri də kitabdan faydalana bilərlər. Əziz dostlar, dinlədiyiniz üçün təşəkkür edirəm, çox sağ olun, minnətdarlığımı bildirirəm. Əziz dostlar, bəyəndiyiniz videoları, paylaşmaları, şeirləri like etməyi və bəyəndiyiniz videoları izlədikdən sonra kanalımıza abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.